BMT-nin davamlı inkişafın təminatı yolları üzrə hesabatına əsasən Azərbaycan dünyanın ən xoşbəxt ölkələri reytingində 116-cı yeri tutub. Ölkənin xoşbəxtliyi onun iqtisadiyyatından, əhalinin sosial müdafiə sistemindən, siyasi azadlığından və korrupsiyanın olmaması kimi göstəricilərdən asılıdır. Xalq nə deyirin sualı belədir. Sizcə Azərbaycan xalqı xoşbəxt xalqdır? Hamı xoşbəxt ola bilməz axı. Yox, bədbaxtı da var, xoşbəxtı da var, orta da var. Düz deyil. Biz deyək ki, hamı xoşbəxtdir. Yalan deyərik axı. Xoşbəxtliyi çox şeydə, çox inkişaf eləyib Azərbaycan xalqı. Müəyyən qismi xoşbəxtdir, amma ki, indi bir tərəfə baxanda bizdə dava yoxdur. Məsələ sakitliyidir, uşaqlarımız məktəbə gedir gəlir, rahat gedir gəlir. Buna da şükür. Amma ki, bir tərəfə baxanda indi biraz düz deyirlər, biraz maaşlar artırsın, biraz pensiyalar artırsın. Düz deyə artırlar, amma qırtım qırtım. Niyə görə elə? Məsələ, bizim xalqda hər şey var. Nə yoxdur bizdə Azərbaycanda? Nə yoxdur? Qoy xalqımız firavan yaşayır, amma 50-50-yə. İnkişaf yaxşı gedir. Sonra ayrı-ayrı sahələrdə yaxşı nəticələr görünür. Gözəlliyi, yaşıllığı, mənzərəliyi. Bunlar bu qədər. Sizcə bütün bunlar xalqın xoşbəxtliyi üçün yetərlidir? Əlbəttə. Elə bir problemimiz yoxdur, Allaha şükürlər olsun. Çörəyimiz var, işimiz var, yaşayırıq, evimiz var. Şükürlər olsun, yaxşıdır, gözəldir. Xoşbəxt xalqdır deyəndə ki, gərək özü özünü xoşbəxt eləsin də bu xalq. Mən yaxşı belə bir şey görmürəm hələlik. Azərbaycan xalqı əlbəttə xoşbəxt xalqdır. Ona görə ki, bizim gözəl prezidentimiz var. Prezident də bütün ümumi xalqı düşünür həmişə. Biz xoşbəxtik. Əlbəttə. Dünyanın ən gözəl xalqı bizim xalqdır. Yox. Ona görə ki, bizim xalqın hüququ yoxdur. Mənəviyyatımız hə, zəngindir. Xoşbəxtik. Amma iqtisadiyyatımızı deyə bilmərəm. Yaşayış tərzimizi deyə bilmərəm. Məncə yox. Xeyr. Niyə görə ki, nazirlər xoşbəxti biz yox. Oğlanlar əsker gedmir, imkanları var, hər bir şəraiti var. Kasıb-küsuba baxan yoxdur. Seski gəlir, deyirlər, asfalt çəkəcək, nə çəkəcək, heç biri yoxdur. Hanı? Yoxdur. Ona görə bədbaxt xalq bizdir. Bizim ölkə inkişaf eləmiş ölkədir, həm də xoşbəxt xalqdır. Ki, Azərbaycanlıdır. Mən istərdim ki, bir qədər dərinə gedək əgər, əvvəlki tək. Dərviş geyimi geyinib xalqın içində olsunlar, dövlət xadimləri görsünlər ki, xalq necə yaşayır. Öz gözü ilə min eşitmək deyəsə bir görsün. Kimi dindirsə deyəcək, mən gözəl yaşayırım. Mən şəxsən müəllimə 10% bizim maaşımızı artırırlar. 33-cü il mən məktəbə gedəcəm. Nə olsun ki, 10 manat ya 15 manat maaş artılacaq. Mən onu dolana bilmərəm. Dolana da bilmirəm. Pensiyanı qaldırırlar, maaşları qaldırırlar. Yavaş yaşamış üzərir. Çünki torpaqlarımız çoxu gedib. Filan qədəri, onları azad eləmək üçün silah lazımdır, silah alırıq, filan alırıq, xərcimiz yoxdur. İnşallah hamısı düzələndən sonra yaxşı olacaq. Yaxşı geyinəcəyik, yaxşı yiyəcəyik, yaxşı yatacaq, yaxşı yaşayacaq. Bədbaq xalqdı, xoşbaq yox. Çünki azından ölür cəmat ona görə. Allaha şükür, gözəl şəhərimiz var, gözəl yaşayışımız var. Allah sürən günlərdə də pensiyamız artdı, Allah şükür. Allah bərəkət versin. Bundan artıq nə demək olar? Allah prezidentimizin də canını sağ eləsin. Ondan yaxşısı heç gəlməyəcək. Allah eləsin, hələ o qalsın yerində. Valla, Allah canını sağ eləsin. Seçkilərdə sağ salamət gəlsin, vursun başı. Biraz narazılığım var Azərbaycan xalqının. Ona görə ki, mən 50 ilə, mən 3-cü qrupa pensiya veriblər. Dolana bilmirəm, vəziyyətim ağırdır. Yanıram burada səhərdən axşamaca. Belə. İstəyirəm 2-ci qrupa 50-lik alım. Əlim şişəsdir, ala bilmirəm. Köməkliyi heç ara gedirəm, eləmirlər. Gücüm çatmış. Pıl istəyirlər. Azərbaycanlı olduğumuz üçün xoşbəxtik. Məncə yox. Çünki dolanışıqları zəifdir ona görə. Hamı yaşayır, hamı dolanır, işləyən işləyir. Dünya salamatçılıq, Azərbaycan salamatçılıqdır. Xalqın xoşbəxtliyi üçün çox şey lazımdır. İş yeri lazımdır, gözəl təhsil müəssisələri lazımdır,
gözəl səhiyyə sistemi lazımdır. Gözəl ordu lazımdır devletin müdafiəsini qorusun. İnsanları xoşbəxt olmalıdır ki, xalq da xoşbəxt olsun. Hər bir insan xoşbəxt olmalıdır. Hüquqları, azadlıqları qorunmalıdır. Əlbəttə. Necə yəni, hər şey azaddır bizdə. Söz azadlığı var, yaşama azadlığı var. Hər şey var bizdə. Sərbət gəzirik, sərbət gedirik, gəlirik. Bu yaxşı demək deyilmi? İşsizlikdir. Sonra, nə bilim, benzindir, qalxır düşür, az vururlar. Yəni, olaraq da ölçü götürülməlidir, amma baxan yoxdur. Xoşbəxt xalqdır. Həmişə prezident, prezidentlik eləsə, biraz da necə deyərlər, şükrumlu olsa daha yaxşıdır. Bütün sərbətlər burada, neft burada, pul burada, iş burada, daha nə lazımdır? Nə qədər əcnəbilər var burada? Azərbaycan dolandırmır, dolandırır. Rifah halı olan ölkələr sırasında 4 ortadır. Təhsil sektorun götürsü, məsələn, təhsil o qədər də güclü deyil. Ümumi götürsü normalla. Nə çox xoşbəxtdir, nə də bədbəxtdir. Xoşbəxtdir, ona görə ki, məncə, təhlükəsli bir məkanda yaşayırıq, ona görə məncə xoşbəxtdir. Bədbəxtdir, ona görə ki, məncə, resurslarımız düzgün paylanmır. Məsələn, insan başına düşən resurs biri budur. Bir də ki, məmur öz başlanılığı var. Mən belə bunu bədbəxtlik sayıram. Ölkəmizdə əsas bədbəxtlik odur. Əsas odur ki, siz müstəqildir xalq, müstəqil dövləti var, sakit dövləti var, azad mətbuatı var, iş yerləri var. Belə də bundan artıq nə lazımdır ki xalqa? Gələcəyi aydındır, gələcəyini görür. Ona görə mən sayıram ki, xoşbəxtdir. Kimin pulu var o xoşbəxtdir. Kim də pensionerdir, işə bıraxmırlar, heç arada işə götürmürlər. O da pis dolanır, əlbəttə ona xoşbəxt demək olmaz. Dünyanın xoşbəxt ölkələri sırasında Cənubi Qafqaz deməli ən axırlarda gəlmişdim. Afrikadan bir addım öndə. Yəni ona görə də demək olmaz tam xoşbəxtdir. Zəngindir, ağ qızılı ilə, qara qızılı ilə, qara qızıl deyəndə nefti ilə, qazı ilə. Məncə, heç bir dövlətdə belə, indi cəmat şən yaşayır, xoşbəxt yaşayır, nə istəyir eləyirlər, bir de uşaqlar sərbəst gezə bilir. Bir bizim dərdimiz Qarabağ dərdidir. Qarabağ müsibətləri qutarsa, Azərbaycan xalqından xoşbəxt xalq ola bilməz. Xalq yox, amma bəzi-bəzi adamlar xoşbəxtdirlər. Varlar adamlar, varlı adamlar, onlar çox xoşbəxt adamdırlar. Amma bu yana baxanda fəhlə, o necə xoşbəxt olublar ki, onun da bir aylıq çörək pulu çatmır. O xoşbəxt olublar?